Vaksinasiya tətbiq edildikdən sonra COVID xəstəxanalarına çevrilmiş tibb müəssisələri yenidən öz funksiyalarını yerinə yetirəcəklər. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev bu barədə məlumat verib. Hal-hazırda bildiyimiz kimi ölkədə COVID-19 ilə bağlı pandemiyadır, bu bütün dünyada olduğu kimi. Ona görə müəyyən vətəndaşlara məhdudiyyat var xəstəxanaya gəlişlərlə bağlı, bu planlı, xüsusilə də planlı tibbi xidmətlərlə bağlıdır. Amma inanırıq ki, ümid edirik ki, yaxın zamanda artıq ölkədə vaksinasiya da başlayacaq və bununla da biz artıq normal həyatımıza geri dönə biləcək. Ona görə də artıq COVID-lə də bağlı mübarizə görülən mübarizələr nəticəsində artıq nəticələr əldə olduqca COVID-ə bağlanmış xəstəxanalar da öz normal fəaliyyətinə qayıdacaq. Həmçinin göndərişlərin də mümkünlüyünü qeyd edən agentlik sədri vurğuladı ki, hansısa xidmətlər təbibin tabeliyində olan tibb müəssisələrində göstərilməyəcəksə, bu zaman göndəriş əsasında vətəndaşlar bu xidmətdən yararlanacaqlar. Həmçinin ucqar dağ kəndlərində də göndəriş əsasında da xidmətlər göstəriləcək. Ucqar kənddə həmin kəndin tibb məntəqəsi var yəqin ki, və yaxud da həkim məntəqəsi. Onlar həmin məntəqədə fəaliyyət göstərən həkim və yaxud da ki, felçer vasitəsilə göndəriş alacaqlar rayon mərkəzi xəstəxanasına və xidmətlərini burada alacaqlar. Əgər burada da ala bilməyəcəklərsə, göndəriş alacaqlar Bakı şəhərinə və yaxud da ki, digər şəhərlərə və xidmətlərini orada ala biləcəklər. Müqavilə əsasında digər özəl xəstəxanalar və yaxud da ki, təsərrüfat hesablı xəstəxanalara göndəriş əsasında biz göndərəcəyik və xidmət alınacaq. Yəni, sığorta ilk ili olduğuna görə, başladığına görə bu proses illər ərzində genişlənəcək. Yəni, daha çox xəstəxanalarla müqavilələr bağlanacaq və vətəndaşlara daha çox əl çatan olunacaq. Xatırladaq ki, 1 yanvar 2021-ci il tarixindən etibarən daha 36 şəhər və rayon icbari tibbi sığorta sisteminə qoşulub. 1 aprel 2021-ci il tarixindən etibarən isə Bakı, Sumqayıt, Abşeron, Xankəndi, Qubadlı, Zəngilan və Şuşa əhalisi icbari tibbi sığorta ilə əhatə olunacaq. Beləliklə, 2021-ci ildə icbari tibbi sığortanın tətbiqi bütün ölkə ərazisində təmin olunacaq.